Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Zeynfira İbrahimovanın anası Ceyran xanım vəfat edib. Biri az axşam azı istinadən xəbər verir ki, sənətçinin anası koronavirustan dünyasını dəyişib. Qeyd edək ki, bir müddət əvvəl infeksiyaya yoluxan İbrahimovanın anası Zığ qəsəbəsində yerləşən modul tipli xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilmişdi.